Formation du subjonctif, subjonctifin yaranması. Bildik ki, deməli, nu və vudan başqa digər şəxslərdə elə prezent de l'indikatif, yəni indiki zamanlı şəkilçiləri ilə eynidir şəkilçilər. Əsasən də er-lə bitən feillərdə heç bir istisnası da olur. İndi isə baxaq digər feillərə, yəni ikinci və üçüncü qrup feillərinə. Ümumiyyətlə, subjonktivin yaranmasında deməli, üçüncü şəxsin sonluğundakı baza kök götürülür. Məsələn, partir feilində bu olur. Il part götürülür və ona müəyyən şəkilçilər əlavə olunur. Yəni, subjonktivin şəkilçiləri əlavə olunur. Məsələn, baxaq, il faut que je parte. Həmin bu kökü götürüb üzərinə ö əlavə etdik. Il faut que tu partes. Il faut qu'il parte. Burada da ödən sonra sait gəldiyinə görə bu ö düşüb apostrof qoyulur və birləşir tələffüzdə. Il faut qu'il parte oxunur. Il faut que nous partions. Il faut que vous partiez. İ gəldi. Hər ikisində də, nu da, bu da. Il faut qu'il parte. Ön-tev oldu və burada da ö düşdü, apostrof qoyuldu. Bu oldu digər ikinci və üçüncü qrup feillərinin hamısında bu cür olur. Müəyyən istisnalar olacaq, ona baxarıq. Məsələn, finix feilində də ikinci qrup feilidir. Eyni qayda ilə üçüncü şəxsin il, finis bazasını götürürük və şəxslərə görə şəkilçiləri artırırıq. Olacaq, il faut que je finisse, il faut que tu finisses, il faut qu'il finisse. Yəni, lazımdır ki, mən bitirim, sən bitir, etc. Nous finissions olacaq. Metr feilində də il met götürürük. Il faut que je mette, il faut que tu mettes, bu cür olacaq. Écrire, yazmaq, ils écrivent. Écrive olduğuna görə burada da subjonktivdə il faut que j'écrive olur. Que tu écrives, qu'il écrive. Burada da birləşmə oldu. Que, il, ö düşdü, birləşdi, qu'il oldu. Və bu tipdə olan dormir, sortir, lire, attendre, etc. və digər feillər də eyni bu qaydada olacaq, yəni. Üçüncü şəxsin cəmində indiki zamanda necə idisə, baza dəyişilmədən subjonktivdə eyni olacaq. Amma bəzi feillər var idi ki, onların indiki zamanda onlar deməli bir neçə kökdə olurlar da, yadınızdadırsa. Məsələn, nu və vuda fərqli olur, ildə fərqli olur. Məsələn, buaq feili içmək, il boive olur. Deməli, amma nuda olur, nous buvons, vous buvez və feil içdə 3 kökü olur da, 2-3 kökü olurdu. Bu, subjonktivdə də belə olacaq. Məsələn, subjonktivdə də eyni cür qayda olacaq. Məsələn, burada il boive, il faut que je boive olacaq. Que tu boives, qu'il boive, que artıq nuda nous buvons olduğuna görə oldu que nous buvions, que vous buviez. Bu cür qayda olacaq. Prendre feili də eyni cür, deməli, il, üçüncü şəxsin cəmində ildə il prenne olurdu. Nuda bir n ilə işlənir. Nous prenons, vous prenez. Eyni ilə subjonktivdə də bu dəyişilməni saxlayır. Que je prenne, yəni ki, burada olduğu kimi, nuda və vuda dəyişiklik artıq bir n ilə olacaq. Que nous prenions, que vous preniez. Eyni ilə burada mötərizədə veriblər venir, recevoir, acheter, jeter, etc. və digər feillər də bu cür qayda ilə gedir. Bunlar bəzi dəyişikliyi olan feillər oldu. Bir də var ki, verb irregulier, bunlar artıq kökdən dəyişən feillərdir. Üçüncü qrup feilləri, hansı ki, həmişə belə dəyişikliklər olur. Être feilidir, tam kökdən dəyişir. Deməli, olacaq que je sois, subjonktivdə. Que tu sois, qu'il soit. Que nous soyons, que vous soyez, qu'il soit oxunur. Avoir feili, que j'ai, que tu es, qu'il est, que nous ayons, que vous ayez, qu'ils aient olur. Aller feili də tam dəyişənlərdəndir. Que j'ai, que tu aies, qu'il ait, que nous allions, que vous alliez, qu'ils aient oxunacaq. Faire feili olur. Que je fasse, que tu fasses, qu'il fasse, que nous fassions, que vous fassiez, qu'il fasse formasında. Sonra pouvoir feili, bu da dəyişənlərdəndir. Que je puisse və digər şəxslərdə eyni qalacaq. Que tu puisses, qu'il puisse, que nous puissions, i artırılır. Que vous puissiez, qu'il puisse. Savoir, bilmək feili. Que je sache, que tu saches, qu'il sache, que nous sachions, que vous sachiez, qu'il sache. Bu formada olacaq. Yəni, bunları əzbərləmək lazımdır mütləq ki, yaddan çıxmasın. Yəni, bunlar artıq qaydaya əsaslanmırlar. Düz şəkilçiləri eynidir. Şəkilçilərlə subjonktivin şəkilçiləridir. Sadəcə kökdən dəyişirlər. Keçək digər səhifəyə.
Les verbes subjonctif, subyektiv feillərdir bunlar. Bayaq da qeyd etdiyimiz kimi, bəzi ifadələr var ki, yəni yalnız o ifadələrdən sonra subjonktiv işlənir və eyni zamanda bəzi feillər var. Bunlara da le verb subjonktiv deyilir. Bunlardan sonra mütləq subjonktiv işlənir. Le verb objektiv, bu nədir? Bayaq dediyim kimi beyin feilləri deyək də bunlara. Le verb de tête deyirlər, belə tête deyirlər buna. Daha çox fikirlə, müşahidə, yəni reallıq, obyektiv reallığı bildirir. Verb objektiv. Bu feillərdən sonra həmişə indikativ gəlir. Yəni ki, indikativ forması gəlir də, müəyyən zamanlar işlənir. Məsələn, je constate, j'observe, je remarque qu'il est absent. Mən görürəm, yəni müşahidə edirəm, nəzərimə çarpır ki, o yoxdur. Yəni o real bir faktdan söhbət gedir burada. Və ya je pense, je crois, je suppose qu'il est en retard. Fikirləşirəm ki, güman etməkdir. Güman edirəm ki, o gecikir. Bu da obyektiv bir reallıqdır. J'affirme, je déclare, je dis qu'il ne reviendra pas. Təsdiq edirəm, bəyan edirəm, bildirirəm, deyirəm ki, o gəlməyəcək. Bunlar da yəni beyinlə əlaqəli olan feillərdir, hansı ki, analiz, fikir, bəyan etmə bildirir. Bunlara dedik, le verbe de la tête. Verb subyektiv feillərdir. Dediyim kimi, bunlar insanın hər hansı bir hadisəyə, hər hansı bir fəaliyyətə öz subyektiv münasibətini bildirir. Je désire qu'il soit là, j'aimerais qu'il soit là, je souhaite qu'il soit là. Mən arzuluyuram, mən istərdim ki, o burada olsun. Yəni, bu mənim şəxsi istəyimdir, subyektiv istəyimdir. J'ai peur, je crains, je redoute qu'il soit malade. Mən qorxuram, j'ai peur, je crains, qorxuram demək. Je redoute, şübhələnirəm ki, o xəstə ola, xəstə olsun. Yəni artıq bu real deyil. Bu mənim sadəcə şübhəmdir, mənim hisslərimdir, qorxularımdır. Buna görə də artıq bu feillərdən sonra subjonktiv işlənir. Je veux, j'ordonne, je veux qu'il revienne. İstəyirəm ki, o qayıtsın. J'ordonne qu'il revienne. Əmr edirəm ki, o qayıtsın. J'exige qu'il revienne. Tələb edirəm ki, o qayıtsın. Exige. Je supplie qu'il revienne. Suppliyə feili xahiş etmək, yalvarmaq kimi gedir. Yəni, bunlar da artıq hisslə bağlı olan feillər olduğuna görə subjonktiv feillər, subyektiv feillər adlanır. Bu subyektiv feillərə də, yəni verb subjektiv, bunlara da le verb du cœur deyilir, yəni ürək feilləridir. Bu da hisslər, qorxular, niyyətlər və s. yəni insanın ürəyi ilə bağlı olan feillər olduğuna görə bunlara subjektiv feillər deyildir. Daha sonra espere feili və espere feilini yadda saxlayın ki, həmişə ondan sonra indikativ gəlir, yəni subjonktivlə işlənmir, yəni ondan sonraki söz. Və adətən ondan sonraki feil futur simple-də işlənir. J'espère que vous viendrez demain. Yəni mən ümid edirəm ki, siz sabah gələcəksiniz. J'espère qu'il fera beau. Ümid edirəm ki, hava yaxşı olar, yaxşı olacaq. Espere ümid etməkdir və həmişə futur simple-də və indikativdə edir. Bunu çox vaxt qarışdırırlar, ona görə vurğulayıram. Les verbes objectifs à la forme négative sont généralement suivis du subjonctif. Deməli, subyektiv feillərin, daha doğrusu objektiv feillərin bəzi nüansları var. Əgər bu feillər, məsələn, je crois, je pense, bu tipli feillərdə, yəni beyin feilləri dedik. Bu feillər əgər negativdə, inkarda işlənirsə, artıq ondan sonra gələn feil subjonktivdə olacaq, bəli. Məsələn, biri var desən, je crois que Paul est malade. Məncə, fikirləşirəm ki, Paul xəstədir. Amma yəni, bu artıq realdır, real olmayan bir faktdır. Amma biz bunu inkar dedikdə, artıq olur ki, mən inanmıram ki, je ne crois pas que Paul soit malade. Mən inanmıram ki, Paul xəstə olar, xəstə olsun. Yəni, əslində Azərbaycancada belə bir şey var, amma bizdə sadəcə adı yoxdur da, bunun sadəcə işlənir. Burada da, je pense qu'il a la grippe. Mən fikirləşirəm ki, o qrip olub da, yəni qripi var. Amma inkara dedikdə artıq subjonktivdə olacaq ondan sonraki feil. Je ne pense pas qu'il ait la grippe. Mən fikirləşmirəm ki, o qrip olsun. Yəni, belə çıxır tərcüməsi. Gördüyünüz kimi, yəni qeyri-real bir şeydən danışır. Sadəcə fikri, yəni fikirləşmirəm ki, düşünmürəm ki, inanmıram ki. Yəni bu da hardasa artıq hisslərə getdi. Ona görə subjonktiv oldu. Daha sonra après une interrogation avec inversion, on utilise souvent le subjonctif.
Hə, deməli, inversiyada əgər sual veririksə, inversiya, yəni yer dəyişmə formasında, bir vous pensez, bir pensez-vous. Bu zaman ondan sonra gələn fe'l adətən həmişə subjonktivdə işlənir. Pensez-vous que cet homme soit coupable? Yəni siz fikirləşirsiniz ki, bu adam günahkar ola, günahkar olsun. Yəni belə çıxdı, soit être fe'li burada subjonktivdə işləndi. Daha sonra, quand un adjectif exprime un jugement, on utilise le subjonctif. Əgər deməli beyin fe'lləri ilə də, yəni obyektiv, obyektiv fe'llərlə yanaşı bir sifət işlənərsə, adjektiv işlənərsə, yəni bu da jugement bildirərsə, yəni mühakimə, hər hansı bir şey mühakimə edir, bir şey bildirirsə, onda da subjonktiv işlənəcək. Məsələn, biri var, je trouve que Max a du talent. Mən hesab edirəm ki, Maxın istedadı var. Bu artıq realdır, yəni mənim fikrimdir. Amma je trouve normal qu'il ait du succès. Amma burada artıq mən öz münasibətimi bildirdim. Hər hansı bir fakta münasibətimi, yəni real bir şey deyil. Yəni mən yanıla da bilərəm, səhv də ola bilərəm. Je trouve normal qu'il ait du succès. Yəni mən normal hesab edirəm ki, onun o uğurlu olsun, o uğur qazanmış olsun. Yəni burada artıq mənim münasibətim var. Və münasibət olduqda artıq hər hansı bir şeyə subyektiv yanaşma olduqda artıq subjonktiv olacaq. Bir də burada bir dənə belə bir fakt var. Avec les verbes de crainte, yəni qorxu bildirən fe'llərlə, on utilise souvent un ne stilistique qui n'est pas une négation. Məsələn, bax bu cümləyə baxaq. J'ai peur que Paul ne soit malade. Burada qorxu bildirən fe'ldir. J'ai peur que. Burada Paul soit malade. Bu demək ki, mən qorxuram ki, Paul xəstə olsun. Amma burada bir stilistik ne istifadə olunub. Bu da mənanı daha çox vurğulamaq və stilistik baxımdan işlənir. Yəni bunu buradan götürdükdə heç bir cümlənin mənası dəyişmir. Mən də je peur que Paul soit malade və yaxud da ne ilə işlədə bilərsiniz. Yəni pay yoxdur burada. Bu inkar deyil, sadəcə olaraq stilistik baxımdan işlənən bir hissəcikdir. Belə. Et on passe à la page suivante. Subjektiv olan fe'llərdən sonra, yəni subjonktivdə işlənən fe'llərdən sonra daha sonra gəlir les constructions impersonnelles, yəni şəxsiz konstruksiyalar, şəxsi ifadələr var ki, bunlardan da sonra həmişə subjonktiv işlənir. Yəni ondan sonra gələcək fe'l subjonktivdə olacaq. Bunlar da les constructions impersonnelles qui expriment une contrainte, un jugement, etc. sont suivis du subjonctif. Məsələn, baxaq, bunlar da il faut lazımdır, bunu bildirik artıq ki, il faut qu'il parte. Lazımdır ki, o getsin, o yola düşsün. Il vaut mieux qu'il parte. Yaxşı olar ki, o getsin. Il vaudrait mieux qu'il parte. Yaxşı olardı ki, o yola düşsün, getsin. Il est important qu'il parte. Vacibdir ki, il est dommage qu'il parte. Yəni, məyus edicidir, təəssüf ki, o getmiş olsun, getsin. Bu fe'llər, bu ifadələrdən sonra həmişə subjonktiv oldu. Çünki burada da artıq dediyimiz subjonktivdə olan, yəni hisslər, vaciblik, arzu, təəssüf, yəni yenə də sentiment və ya mühakimə bildirir. Amma bu fe'llər, les constructions qui expriment une certitude sont suivies de l'indikatif. Əgər yəqinlik, dəqiqlik, certitude, əminlik bildirirsə, o zaman da yenə də indikativ olacaq, subjonktiv olmayacaq. Məsələn, il est évident qu'il partira. Yəni aydındır ki, məlumdur ki deməkdir. Il est évident. Yəni burada artıq dəqiqlik var deyə, reallıq var deyə indikativ işləndi. O dəqiqdir ki, o gedəcək, yola düşəcək. Il est clair qu'il partira. Yəni aydındır ki, o yola düşəcək. Il est certain qu'il partira. Yəni əminəm də, yəni dəqiqdir, yəni mütləqdir ki, o gedəcək. Le subjonctif et la réalité. L'indikatif renvoie à une réalité donnée ou probable. Le subjonctif a une réalité incertaine. Deməli, bu da dediyimiz fikri bir daha göstərirlər. Deməli, indikativ olduğu hər hansı bir reallıq, verilmiş bir reallıq və yaxud da yəqin olan bir reallığı yəni göstərir, indikativ fe'llər. Subjonktiv isə yəni qeyri-dəqiq bir, uncertain, qeyri-dəqiq bir reallıqdır. Yəni hələ real deyil də artıq, yəni. Bunu bildirir və adi fe'llər belə bəzən görürsünüz ki, subjonktivdə də işlənə bilir. Yəni indikativdə işlənən bir fe'l belə subjonktivdə işlənə bilir. Burada sadəcə məna artıq, mənaya görə
başa düşmək lazımdır. Məsələn, je cherche une maison qui a un grand jardin. Belə bir cümlədir. Mən bir ev axtarıram, hansının ki, böyük bağı olsun. Je sais que cette maison existe, indikativ. Yəni mən bilirəm ki, bu cür ev var, mövcuddur. Ona görə də indikativ işlənir. Yəni böyük bir bağı olan ev axtarıram. Amma ikinci tərəfdə baxaq, eyni cür cümlədir. Sadəcə burada artıq je ne sais pas, je ne sais si pas cette maison existe. Yəni bilmirəm ki, bu mövcuddurmu belə bir ev. Sadəcə burada artıq öz arzumu və yaxud da öz hisslərimi bildirirəm. Ona görə subjonktivlə burada işlənir. Məsələn, je cherche une maison qui est un grand jardin. Mən elə bir ev axtarıram ki, onun böyük bir bağı ola. Bağı olsun. Azərbaycanca hardasa belə ifadə edirik də biz bunu. Burada artıq mən bunu öz axtardığım şeyin, yəni mövcud olduğundan əmin deyiləm. Yəni öz sözlərimdə əmin deyiləm. Ona görə artıq burada yəni qeyri-reallıqdan söhbət gedir deyə subjonktiv işlənir. Məsələn, bir də bəzi ifadələr yenə də var, şəxsiz ifadələr. Il est probable, yəni yəqindir ki, Paul partira. Il est probable que Paul partira. Yəni yəqindir ki, dəqiq ki, hardasa təxmin edilir ki, Paul gedəcək, yola düşəcək. 50% de şans indikativ. Əgər müsbət, pozitiv şans varsa, bu indikativdir. Yəni daha çox real olması, yəni gözlənilir. Il est possible que Paul parte, amma possible deyəndə, yəni mümkündür ki, yəni daha çox burada 50% gördüyünüz kimi mənfi tərəfi var da, yəni yola düşməyə də bilər. Sadəcə mümkünlük bildirir. Ona görə burada subjonktiv işlənir possible-lə. Il est possible subjonktiv, il est probable indikativ. Bunu da yadda saxlayın. Bir də subjonktivin prezanını bildik. Bir də subjonktivin passé forması da var. Subjonktiv passé. On utilise en général le subjonctif présent quel que soit le temps du verbe principal. Deməli, ədətən subjonktiv prezant əsas feilin, yəni zamanı nə olursa onunla işlənir. J'attends qu'il soit là. Mən gözləyirəm ki, o burada olsun. Le subjonctif est un mode futur. Yəni subjonktiv onsuz da özü, subjonktiv forması özü gələcəyə aid bir şey ifadə edir. Yəni gələcək bildirir. Yəni real deyil də. Sadəcə mən gözləyirəm ki, o burada olsun. Gələcəkdə olsun da, əlbəttə. Keçmişdə ola bilməz. J'ai attendu qu'il soit là. Mən gözlədim ki, o burada olsun və j'attendrai, gözləyəcəm ki, o burada olsun. Yəni burada əsas feil, yəni bu feillər fərqi yoxdur hansı zamanda işlənməsi, yəni subjonktiv onunla birlikdə işlənir. Bir də bura baxaq. On utilise en général le subjonctif passé quand l'action est achevée. Deməli, adətən subjonktiv passé harda işlənir? Subjonktiv passé hər hansı bir subjonktiv prezant dedik ki, gələcək bildirir də onsuz da. Və artıq orada zamanın fərqi yoxdur onunla işlənən feillərdə zaman fərqi yoxdur. Amma subjonktiv passé daha çox tamamlanmış, bitmiş, achevé, bitmiş, tamamlanmış demək. Bitmiş bir hadisənin hərəkətlə işlənir. On le forme avec l'auxiliaire être ou avoir au subjonctif présent. Plus parti passé. Yaranması da ki, deməli, être və ya avoir feilləri özləri subjonktivdə olur və üzərinə əsas feilin parti passisi gəlir. Yəni, parti passisi olsa bütün zamanlarda, yəni hansı zamanlarda işlənirsə, orada eyni qalır da. Je regrette qu'il soit parti. Mən təəssüf edirəm ki, o getmiş olsun. Yəni artıq o çıxıb gedib, amma mən buna hələ təəssüf edirəm ki, yəni o artıq gedib də, yəni yola düşüb. Je suis contente qu'il ait trouvé un emploi. Mən məmnunam ki, o iş tapmış olsun. Yəni iş tapmış olsun deyəndə yəni tərcümə eləməyə çalışıram, amma Azərbaycanca belə bir şey yoxdur deyə tam da alınmır. Yəni mən xoşbəxtəm ki, o iş tapıb, belə deyək də. Amma onun iş tapması keçmişdə olan bir hadisədir. Sadəcə mən bunu yenə də subjonktivdə bildirirəm. Çünki burada je suis contente bu feil var, je regrette bu feil var. Et la page suivante. Les constructions subjonctives. Subjonktiv konstruksiyalar var, hansılardan ki, sonra həmişə subjonktiv işlənir. Bunlar da müxtəlif konjunksiyonlar, yəni bağlayıcılarla işlənir. Gözlənti, hər hansı bir vaciblik və müxtəlif şeylər bildirir. Gəlin baxaq. Expression d'une intention ou d'un but. Hər hansı bir niyyəti və ya məqsədi bildirmək üçün olan ifadələr var.
onlardan, yəni burada göstərilənlərdən sonra subjonktivdə işlənir növbəti fe'l. Je vous prête mes clés pour que vous puissiez rentrer. Pour que, afin que, yəni bu məqsədlə ki deməkdir. De sorte que. Mən sizə açarlarımı verirəm, yəni siz qayıda biləsiniz deyə. O məqsədlə ki, siz qayıda biləsiniz. Чтобы rusca. Afin que vous puissiez rentrer eyni şeydir. De sorte que vous puissiez rentrer, yəni siz qayıda biləsiniz deyə açarları sizə borc verirəm. Expression d'une crainte, d'une menace. Crainte qorxudur. Qorxu, menace təhdid. Qorxu, təhdid bildirən ifadələrdən sonra da subjonktiv işlənir. Fe'l subjonktivdə işlənir. Nous avons accepté de crainte qu'il parte ya da qu'il ne parte. Nous avons accepté de peur qu'il parte. Biz onun gedəcəyi qorxusundan qəbul etdik. Yəni belə çıxır ki, biz qəbul etdik, qorxaraq ki, o getsin, yəni tərcümə eləyəndə. Burada gördüyünüz kimi stilistik olan növ işlənir. Bildiyiniz kimi bu inkar, neqasyon bildirmir. Sadəcə stilistik baxımdan işlənir və cümlədə yəni mənanı dəyişmir. Heç bir məna dəyişikliyi olmur. Expression d'une attente, d'une contrainte temporelle. Hər hansı bir gözlənti və yaxud da ki, zamanla bağlı bir vaciblik bildirəndə Je resterai jusqu'à ce qu'il revienne. Mən o qayıdana qədər qalacağam. Jusqu'à ce ki, yəni qədər deməkdir. O vaxta qədər ki, o qayıtsın. Essayons-nous en attendant qu'on nous reçoive. Yəni en attendant ki, gözləyərək demək, gözləyərək ki. Gözləyərkən ki, yəni bizi qəbul etmələrini gözləyərək əyləşək. Yəni bizi qəbul edənə qədər bu məna verir də. Rentrons avant qu'il pleuve. Yəni yağış yağana qədər, yağış yağmazdan əvvəl qayıdaq. Avant-dan da sonra gördüyünüz kimi növ, stilistik növ işlənə bilər. Après que-dən sonra daha çox yəni indikativ işlənir həmişə. Çünki bu artıq real bir hadisədən söhbət gedir də après que-də. Logiquement suivi de l'indikatif. Il est sorti après qu'il a fini son discours. O öz nitqini bitirəndən sonra çıxdı. Yəni bu artıq məntiqi ardıcıllıq bildirən bir cümlə olduğuna görə burada après que yəni indikativdə işlənir. Expression d'un obstacle ou d'une restriction. Hər hansı bir maneə və məhdudiyyət bildirəndə bu ifadələrdən də, bu konjunksiyonlardan da sonra subjonktiv olur. Bien qu'il soit très tard, nous préférons rentrer à pied. Çox gec olsa da biz piyada qayıtmağı üstün tuturuq. Yəni. Sophie est toujours souriante, bien qu'elle soit très malade. Sophie xəstə olsa da, çox xəstə olsa da həmişə gülərüzdür. Nous prendrons l'avion à moins qu'il y ait une grève ya da qu'il y ait une grève. Grève à moins ki unless deməkdir, yəni. Une grèvdəki bu işçi tətilləri deyək də, işçi tətilləri olmasa, yəni ki, ən azından olmasa biz təyyarəyə minəcəyik. Expression d'une condition və şərt bildirən sözlər var ki, onlardan da sonra həmişə subjonktiv bildirən fe'l işlənir. Yəni fe'l daha doğrusu subjonktivdə işlənir. Tu peux sortir à condition que, pourvu que, ikisi də şərtlə ki demək. Bu şərtlə ki, tu me dis où tu vas. Sən çıxa bilərsən bu şərtlə ki, mənə deyəsən hara gedirsən. Bu ifadələrdən sonra həmişə subjonktiv işləndir. Bunlara diqqət edək. On utilise souvent un ne stylistique qui n'est pas une négation avec l'expression de la crainte et les conjonctions avant que et à moins que. Bayaqda dediyim kimi avant que və à moins que-dən sonra burada gördüyünüz kimi bu ifadələrdən sonra ne, stilistik ne işlənə bilir. Bir də ki, qorxu bildirən fe'llərdən sonra de crainte que, de peur que fe'llər və ifadələrdən sonra stilistik ne işlənə bilir. Belə, bu da subjonktiv. Ümid edirəm ki, çox da çətin olmadı sizin üçün. Əslində, o qədər də dəhşətli çətin mövzu deyil. Sadəcə bəzi xırda detalları var. Sadəcə diqqətlə anlamağa çalışmaq lazımdır və belə.